Salam, həftənin maraqlı açıqlamaları, qalmaqalı debatları, müsahibələri ilə yenidən qarşınızdayıq. Başlayaq həftənin ən çox danışılan mövzularından biri, deyərdim ki, ən birincisi ikinci dəfə baş tutmuş şəhid ailələrinin qan pulu aksiyası ilə. Şəhid ailələri onlara verilməli olan qan pulunu ala bilmədiyi üçün Milli Məclisin və Prezident Administrasiyasının qarşısında etiraz aksiyası keçirdilər. Birinci aksiyada Fazil Mustafa tərəfindən müxtəlif fərdlərlə sakitləşdirilən etirazçıları bu dəfə qalmaqallı açıqlamaları ilə yadda qalan Hadır Əcəbi şəxsən özü qarşıladı. Hamımız danışırıq, ya necə eləyək? İllərlə siz bu problemdən məşğul, siz bilirdiniz, keçə illərdir, gəlirdiniz, gedirdiniz, yadıza gəlir bu problem nə qədər çətin idi, nə qədər çətin idi, hamı danışır, danışmaq ustalıqdır, amma işi görmək lazımdır, bunun çox maliyyə vəsaiti var. Hüquqlarının pozulduğunu deyən etirazçılar öz narazılıqlarını Hadır Əcəbliyə bildirsələr də, o bu məsələlərin Milli Məclisə aid olmadığını dedi. Bir kilo qurtlu düyü verirsiniz, bir ay televizorda verirsiniz, reklam edirsiniz. Qoy görsün şəhədəli, prezidentimiz görsün ki, şəhədələsin əzrin. Söhbət o puldan getmir, hüquqlarımızın tapdalanmağından gedir. Bir dəqiqə qulaq asın. Bütün bu işlər Milli Məclisə aid deyil. Mən bura çıxmışam sizin adamınız kimi. Milli Məclisin işi qutarıb, indi Əmək və Sosial Müdafiə Nazirliyində şu qrup yaradılıb. O qrup bunları bir-bir yoxlamaqla məşğuldur. Mən çıxdım sizin qabağınıza ki, bölüşüm sizlə dərdimizi, mən də sizin yanınızdayam, gedəcəyəm ora, hara desən gedəcəyəm. Hadır Əcəblinin açıqlamaları ilə qane olmayan aksiya iştirakçıları şəxsən ölkə başçısı ilə görüşmək ümidi ilə üst tutdular Prezident Administrasiyasının önünə. Birinci mitingdən fərqli olaraq bu dəfə şəhid ailələrinin Prezident Administrasiyası önünə getməsinin qarşısı polis tərəfindən alındı. Ay bala, çəkin, çəkin, şəhər qaynasın belə itəlir. Prezident aparatına keçmək istəyir cəmaat, prezidenti görsünlər. Qəbul şöbəsinə salırlar bu tərəf arxada. Heç kim səsimizi eşitmir. Belə şey var. İndi deyirlər ki, buradan keçmək olmaz. Tağları niyə vurursun? Ay, nə olur, ay, çağ buradan, ha. Orada niyə dayanmışsın? Niyə dayanmışsın? Tanmazlar. Anasından da qoca, gəlsin cama, gəlsin da. Biri gəlsin də, gəlsin də, qarın da gəlsin. Niyə qoymur? Durun burada, geçməyin, eşkir. Yox, şəhətlər olmuyor. Şəhidlər yoxdur. Şəhidlər yoxdur. Biz adam yeyirik. Yolu bağlamaq lazımdır. Bir yandan yolu bağlayaq. Bir tərəf buraxmırlar. Prezident aparatda qoymurlar ki, mən şəhid ailəsini haqqımızı tələb eləyirik. Polisləri itələdilər, məni itələdilər polislər. Şəhidi qədiri bilirlərmi ki, ailələrin qədirini də bilələr. Bilirlərmi ki, nətər üç uşağı saxlamışıq biz. Aksiya iştirakçıları ilə polis arasında kiçik qarşı durmalar da yaşandı. Baxın, şəhidimizə qoyulan hörmət budur. Şəhidimizə alçaldırlar. Şəhidə ya şəhidin ailəsinə fərq yoxdur. Qoyulan hörmət budur. Döyüşə gedəndə belə dövrəbə diyanıyla qoymayırlar bizim balalarımızı döyüşə gedməyə, qardaşlarımızı. Nə şun holda, harda idilər onda? Harda idilər? İndi haqqımızı tələb edirik. Biri çıxsa bizə bir cavab düşsün. Biraz da yoğunun gətirsin. Biraz da yoğunun gətirsin. Boynu yoğun. Hadi gəl yatar, qoş qoydur ağzını.
çıxarın qırağa, çıxarın qırağa, cəmat çıxarın qırağa. Cəmat çıxarın qırağa. Çıxarın qırağa. Çıxarın qırağa. Xanım, o çəkiş yığışdır. Deyirəm çəkiş yığışdır. Çək, gözünü çəksin. Çək. Etirazçılar düşdükləri çətin durumdan və məmurların süründürməçiliyindən şikayət edir və şəxsən ölkə başçısının onları qəbul etməsini tələb edirlər. Gedik-gedik qəbul edirlər də 5 nəfər. Adamın işləri olar. Sən ki, sənə pulanı qoymuşsa, çıralma mən qalmışım. Xaç edirəm. Sən bəziyyətləri qoymuşsa, xaç edəməksən. Siz hara getmək istəyirsiniz qoymuşlar? Nazirlər kabinəti istəyir ki, çıxsın bir məlumat alaq biz. Niyə küçələrə səpilmişik? Belə ola? Mən şəxsən almaq istəyirəm. Acından ölür balalarım. Biri şəhid vermişəm, bir dənə də veterandır. 55 manat pul alır. Nə ilə bu? Bəs indi burada sizə nə deyirlər? Burada deyirlər siz 50 min almışsınız. İndi hara getmək istəyirsiniz? İndi istəyirik 11 min manatı desin, çıxsın qarşımıza desin, prezidentimizdən istəyirik. 50 minin qabağına mən qol çəkməmişəm. Göstərmir, deyir arxivdə yandırılıb, dokumentoz yandırılıb. Niyə? Niyə görə yandırılıb? Nə səbəbə görə? Arxiv bəyəm yanır. Polislər sizə niyə qoymurlar qalın? Deyir, olmaz. Olmaz, bəs yaxşı. Bu tərəfə gəlirik, bunlar qoymur. O tərəfə gedirik, onlar qoymur. Və dərdimizi kimə deyək? Bu məlumatı eşitmir, görmür. Səsimizə səs versin da. Axı, biz bala vermişik. Kiminlə görüşmək istəyirsiniz? Elə prezidentin özü ilə. Prezidentin özü ilə görüşmək istəyir. Mehribanla görüşmək istəyir. Səsimizə səs versinlər. 11 min manatdan ötü səpilirik küçələrə. Belə olmaz. Sizə nə dedilər xanım indi? Hara gedirsiniz? Özədə dedilər ki, deyək ki, bağa düşür kimsə yuxarıdan bir nəfər. Nümayəndələrdən çıxış eləyəcək, bizə çıxış eləyib, nəsə xəbər verəcək. Mən inanmıram, mən bir dənə prezidentimizdən başqa heç bir nümayəndəyə inanmıram. Polislər bizi bütün günü bu küçələrdə qoymurlar, çəri girək prezidentin qəbuluna. Mən Qazax rayonundan buraya gəlmişəm, mənim qardaşım şəhiddir. Mənim anam bu dəqiqə keçən evə gəlib buradan qaydanlar xəstədir. Mən xahiş edirəm prezidentimizdən, bizə verdiyi sərəncamı bütün şəhid ailələrinin pullarını versin, hər kəsin öz dərdi var, dərdinə ehtiyac eləsin. Prezident administrasiyasının rəsmisi ilə görüşən etirazçılar aldıqları cavabdan razı qalmayaraq aksiyaların davam etdiriləcəyini bildirdilər. Siz burada suallara cavabı gözləməlisiniz. Yəni, yürüş olmaz, qanunsuzdur. Səsküy eləmək olmaz, bir dəqiqə. Azərbaycan qanunları var, Azərbaycan qanunları var. Siz yola çıxa bilməzsiniz, siz burada yürüş edə bilməzsiniz. Qəbul edən məmur kim idi bilmirəm. Şəhidin qızına deyir ki, get pul tələb eləyincən, şəhidi bağla, ayıb olsun. Həqiqətən ayıb olsun. Xeyr, bir dəqiqə başqa şeydir. Şəhidin anası, atası, uşaqları qalır. Amma xalası oğlu onun pulunu bitirəsin, mən onu deyirəm. Keçək növbəti mövzumuza. Artıq neçə gündür davam edən İqbal Ağzadə və Arif Hacılı arasında olan qarşılıqlı ittihamlarla dolu 15 oktyabr hadisələrinə. Bu dəfə Arif Hacılı Kanal 13-ün müzakirə saati verilişində qonaq oldu. İqbal Ağzadənin onun və o vaxtki müsavat rəhbərinin ünvanına səsləndirdiyi ittihamlar haqqında verilən suallardan yayınan Arif Hacılı sonda bu haqda danışmaq istəmədiyini dedi. İqbal Ağazadə sizin ünvanınızı müxtəlif ittihamlar ilə sürdü. Onlardan da biri o idi ki, siz həmin gün miting vaxtı mikrofon gətirmək adı ilə oranı tərk etmişsiniz və geri qayıtmamışsınız. Buna münasibətiniz? Mən bu məsələlər ətrafında ətraflı müzakirə aparmaq niyyətində deyiləm. Sadəcə onu demək istəyirəm ki, 15 oktyabr Azərbaycan tarixinin ən şərəfli günlərindən biridir. Qeyri-bərabər təbliğat imkanlarına, bütün zorakılıqlara, baskılara baxmayaraq, Azərbaycan xalqı öz iradəsini nümayiş etdirərək müxalifət nümayəndəsini İsa Qəmbəri Azərbaycan Respublikasının prezidenti seçmişdi. Həmin gün bilirsiniz ki, bir çox müxalifət tərəfdarları olduğu bilinən şəxslərin seçici siyahlarına adları salınmamışdı. Həmin şəxslər gəlib seçici siyahlarında adlarını görmədikdə evlərinə getmirdilər. Onlar məhkəməyə müraciət edərək öz adlarının siyahlara salınmasına nail olurdular.
İqbal bəy tək sizin yox, Səqəmbər haqqında da ittihamlar irəli sürüb. O deyir ki, mən onu 3 dəfə zəng elədim ki, meydana gəlsin. O zənglərə cavab verdi ki, mən hələ düşünürəm və 4-cü zəngdə isə bildirdi ki, mən artıq evdəyəm. Bu barədə nə deyə bilərsiniz? Bu 15 ildir bu fikirlər səsləndirilir və bunların yalan olduğu dəfələrlə deyilib və təsdiq olunub, əlavəm yoxdur. Arif bəy, məlum debatda efirdən niyə getdiniz? Çünki belə biz debatı müzakirə eləməyə gəlmişik, yoxsa başqa mövzularımız var? Sosial şəbəkədə ən çox bu dəqiq bəli, ondan... bu məsələlərlə əlaqədar Azadlıq qəzetinin televiziya portalına Natiq Ədilova müsahibə verərkən fikirlərimi səsləndirmişəm, əlavəm yoxdur və sizdən xahiş edirəm bu mövzudakı sualları bununla kifayətlənək. Arif bəydən Qurban Məmmədovun müxalifət liderləri haqqında söylədiyi təhqirlərlə bağlı fikrini soruşduq, amma Arif bəy bu haqda da danışmaq istəmir. Qurban Məmmədovun müxalif liderlər haqqında söylədiyi təhqiramiz ifadələr barədə, bu fikirləri barədə nə deyə bilərsiniz? Mən Qurban Məmmədovun televiziyasının tamaşaçısı deyiləm, ona görə heç nə deyə bilmərəm. Maşallah olsun, gündəm qalmaqallarla doludur. Növbəti qalmaqal isə Aslan İsmayılovla Hafiz Hacıyev arasında olub. Evinə polis əməkdaşlarının gəlməsindən hiddətlənən Aslan İsmayılov öz Facebook səhifəsindən canlı yayıma çıxaraq bütün məsələlərin hardan başlandığını açıqladı. Hadisə ilə bağlı danışan Aslan İsmayılov günahkarın Hafiz Hacıyevin tapşırıqlarını yerinə yetirən Binəqədi Polis İdarəsinin rəisi Namiq İsmayılovun olduğunu bildirdi. Mən buradan çıxıb Binəqədi Polis, Binəqədi Məhkəməsinə gedəcəm. Namiq İsmayılov. Bu həmin Namiq İsmayılovdur ki, Nərmanov rayonunda mən məhkəməyə verəndə mənim rəhmətə getmiş valideynlərimi təhqir eləyən Balıq Hafizin məcburi gətirilməsi barədə Nərmanov məhkəməsi qərar çıxartdı. 8 dəfə həmin qərarı bu Namiq İsmayılova göndərdilər. Bu Namiq İsmayılov utanmadan hər dəfə də mənə dedi ki, ay Aslan müəllim, mən qərar almamışam, bilirsiniz. Utanmadan. Mən onu görmüşəm, yaxşı da tanıyıram. Mənlə danışanda da kişilikdən, mərtlikdən, belə şeydən danışırdım. Bunun kişiliyi, mərtliyi Hafiz Hacıyevin tapşırığını yerinə yetirməyə qədərdir. Ondan artığı yoxdur. Aslan İsmayılovun çıxışına Kanal 13-ə verdiyi müsahibə ilə fikir bildirən Hafiz Hacıyev qarşı tərəfin ittihamlarına elə ittihamlarla da cavab verdi və onun tərbiyəsiz dələduz vəkil adlandırdı. Hafiz Hacıyev iddia edir ki, Aslan İsmayılovu vəkillər kollegiyasından rüşvət aldığı üçün qovublar. Valla, mən imamımı yandıra bilmərəm. Babalı Hafiz Hacıyevin boynuna. Hər böhtanlar atmağı. Ona görə də, əgər səni dəvət ediblərsə, iki dəfə məhkəmə sənə cinayət işi açılıbdır xulqanlıq maddəsi ilə. Binəqədi rayon polis idarəsi tərəfindən xulqanlıq maddəsi ilə cinayət işi açılıbdır və sən bu məhkəməyə getmirsənsə, məhkəmə sənə məcburi gətirmək haqqında qərar qəbul edibsə, burada Hafiz Hacıyevin nə rolu var? Hafiz Hacıyev hüquq mühafizə orqanında işləmir. Hafiz Hacıyev Respublikanın hüquq mühafizə orqanlarının başında duran bir insan. Mən Hafiz Hacıyev siyasi bir adamdır, partiya sədriyəm. İndi əgər sənin nöqsanın varsa, get nöqsanına cavab ver. Sən xulqanlıq edibsən. O baxımdan mən istərdim ki, yəni mənim də fikirlərim nəzərə alınsın, getsin ki, qoy ictimai rəydə belə bir fikir formalaşmasın ki, dələduz bir vəkilin tutulmasında Hafiz Hacıyevin rolu oldu. Aslan İsmayılov məxluq adlandıran Hafiz Hacıyev onu məhkəməyə verəcəyi ilə hədələdi. Məndə cığallıqla da heç bir şeyə nail olunmaq mümkün deyil. İndi üçüncü dəfə cinayət işi qaldırıldı Binəqədi rayon məhkəməsində. Hər halda mən düşünürəm ki, orada da bu adam vaxtı ilə bizim müşavirimizi hətta bu qəbulqasını vurub qırıbdı. Vaxtı da belə deyək, məhkəmə ekspertizasının rəyi var və hər halda məhkəmədə dindiriləcəksə, yoxlanılacaqsa bunların hamısı sübuta getiriləcəkdir. Buna görə də mən istərdim ki, o məxluq hansı ki, bu mənə dəfələrlə təhqir edibdir, eləməsin ki, bir də bunu ikinci səfər məhkəməyə verəm və çox sağ olun ki, sizə də mən minnətdaram ki, mənim də hüquqlarımı tanıdınız. Bu həftə Gəlməz Zahidin söz arası verilişinin qonağı Milli Şuranın sədri Cəmil Həsənliydi. Safiya adlı robotun Azərbaycana gəlişindən, Yeni Azərbaycan Partiyasından, Müdafiə Sənayesi Nazirliyindən danışan Cəmil bəy, Qənimət Zahidin Qurban Məmmədovun müxalifətin ünvanına səsləndirdiyi fikirlərə münasibəti haqqında sualları da cavablandırdı. Qurban Məmmədovu tərbiyəsiz adlandıran Cəmil Həsənli onun özünü ifşa etdiyini bildirdi. Deməli, sizin toxunduğunuz məsələ ilə bağlı, yəni bu Qurban Məmmədovla bağlı məsələyə gəlib çıxanda, valla bu Qurban
özün o qədər tərbiyəsiz aparır, o qədər özü özün ifşa eləyib ki, mən hətta tərəddüd eləyirəm ki, bundan sonra Azərbaycanda kimsə doğulan oğlan uşağına bu adı verəcək. Yəni, bu qurban adım verəcək. Yəni, adam özün kifayət qədər ifşa edibdir. Və adamdan soruşarlar, oturmuşdum burada Bakıda, kifayət qədər deməli, maraqlı bir işlə, vəkilliklə, nə bilim, nümayəndəliklə məşğul idin, hüquq firmon vardı və normal qaydada bunu işlədirdin. Nə vadar etdi sənə? Deməli, bu Bakıdan Londona hicrət eləyəsən və otuy suyu götürüb düşəsən bu müxalifətin üstünə, müxalifəti tənqid etməkdən ötürü, hətta təhqir etməkdən ötürü Londona getməyə heç bir ehtiyac yox idi. Elə o şəraiti sənin üçün Bakıda, onun üçün Bakıda çox rahat yaradardılar və bəlkə bundan da yaxşı formada o müxalifətə qarşı mübarizə apara bilərdi. Cəmil Həsənli Qurban Məmmədovun əsl hədəfinin məhz Əli Kərimli olduğunu bildirdi. Efir vasitəsilə səsləndirirəm. Bu qurbanın və yaxud da ki, onun ətrafında olan adamların hədəfi nə Cəmil Həsənli deyil, nə Qənimət Zahid deyil, nə Gültəkin xanım deyil, nə də qeyrisi deyil. Bunların hədəfi Əli Kərimlidir. Və bu oyun, bu böhtan, bu iftira bilavasitə Əli Kərimli gözdən salmaqdan ötürü edilir. Çünki hakimiyyətin qarşısında dirəniş göstərən budur. Mütəşəkkil qaydada hakimiyyətin repressiv siyasətinə qarşı iradə ortaya qoyan Əli Kərimlidir. Və hakimiyyətin ən ciddi şəkildə çəkindiyi və əgər imkanı olsa məhv etməyə hazır olduğu bir şəxs varsa Əli Kərimlidir və siyasi bir qurum varsa Azərbaycan Xalq Cəbhəsi Partiyasıdır və ondan sonra deməli Milli Şuradır. Cəmil Həsənli Qurban Məmmədovu hakimiyyətlə iş birliyində ittiham etdi. Məsələnin mahiyyəti bundan ibarətdir. Bəlkə də biz, yəni şəxsən mən, bu məsələlərə heç müdaxilə etməsəydim, mənim ünvanıma hansısa bir fikir də səslənməyəcəkdi və nalayiq ifadələrdən istifadə edilməyəcəkdi. Amma bu məsələyə səssiz qalmaq olmaz. Bütün deməli zümrədən olan agentura şəbəkəsi, nalayiq adamlar, ondan sonra vicdanın tərəziyə qoyan adamlar düşüblər kimin üstünə? O adamın üstünə ki, bütün həyatı ilə bu günləri riskli bir devir yaşayır və Əliyevlərin ailə klan hakimiyyətinə, kriminal hakimiyyətinə qarşı üz-üzə, göz-gözə mübarizə aparır. Məsələnin mahiyyəti bununla bağlı idi. Qurban konkret olaraq, əlbəttə, bəlkə tarixin hansısa bir məqamında etdiyi bir şeylər var. Bunu inkar etmək olmaz. Amma son illərdə, xüsusən 2016-cı ildən etibarən onun etdiklərində bir sıra şübhəli məqamlar var. Bu məqamlar nədən ibarətdir? Bunun birincisi ondan ibarətdir ki, adam həbs yerindən öhdəliklə azad olunub və bu barədə uzun müddət susub, bunu heç kəsə deməyib və faktiki olaraq cəmiyyəti aldadıbdır. Biz siyasi qurum olaraq, fərd olaraq əf fərzəsi yazıb azadlığa çıxmağın əleyhinə deyilik. Amma əf fərzəsi bir şeydir, öhdəliklə çıxmaq ayrı şeydir və bu öhdəliyin adını da bir təmtəraqlı formada deməli sənədləşdirirlər, devlətçiliyi qorumaq naminə hakimiyyət orqanları ilə əməkdaşlıq etmək. Belə bir öhdəliyi Qurban Məmmədov da qəbul eləyibdir və özü də bunu etiraf eləyir ki, bunu qəbul eləyibdir. Fəna Hüseynin məxfi danışıqlar otağı ilə bağlı məsələyə toxunan Cəmil Həsənli
Pənah Hüseynin məsələni tam etiraf etməməsini onun cəsarətsizliyində gördü və əlavə etdi. Pənah bəy, siz mənə bunu deməmişsinizsə, mən hardan bilirəm? Verilişin sonunda Cəmil bəy Qurban Məmmədovla bağlı bəzi sirli məqamlara da toxundu. Mən orada ünvan göstərməmişdim. Deməmişdim ki, kim deyir ki, belə bir şey olub. O, Pənah bəyin ona açar verməsi ilə bağlı, məxfi danışıqlar otağının açarın ona verməsi ilə bağlı və yaxşı oldu ki, Pənah bəy bu məsələnin yarısına aydınlıq gətirdi və etiraf elədi ki, doğrudan da mən bu açarı vermişəm və yalnız qurbana vermişəm. İkinci hissəsini etiraf eləməyi lazım bilmədi, ya istəmədi, ya hansısa səbəbdən bunu etmədi. Amma mən hardan bilirəm ki, Pənah bəy Qurban bəyə açar verib və Qurban bəy də onun deməli o məxfi danışıqlar otağında səs yazma qurğusu yerləşdiribdi. Bunu mən hardan bilirəm? Bunu mənə gərək kimsə desin ki, yəqin Pənah Hüseynov deməlidir. Şübhəsiz. Sadəcə olaraq mənə elə gəlir ki, Pənah bəy orada ya cəsarəti çatmadı, ya etiraf etmək istəmədi. Bunu mənə Pənah bəy deyibdi. Əlavə olaraq Pənah bəy deyib ki, bu qurban çox tamahkar adamdır və pula görə nəyə desin gedər bu. Əlavə olaraq Pənah bəy mənə deyib ki, bunu heç kəs bilmir. Bu qurban o vaxt məqalələr yazırdı ki, mən xalq cəbhəsinin rəhbərliyindəyəm, yani, bugünəcə mənim evim yoxdur. Bu barədə o mətbuatda çıxış eləyibdi. Və deyir, mən təqdimat hazırladım Əbülfəz bəyin adına. Əbülfəz bəy sərəncam verdi. Ev almağa görə buna 16 min dollar pul verildi. 16 min Amerika dolları pul verildi. İndi o bunun üzərindən sükutla keçir ki, nə bilim, bu devlət sirridir. Nəyi devlət sirridir? Sənə özü müharibədə iştirak eləməmsən, yaralanmamsan, şəhid ailəsi deyilsən, nə bilim, döyüşçü deyilsən, faktiki olaraq özün də iddia eləyirsən, mənə vəzifə vermədilər. Şah elə bilir şubdadır, şub elə bilir şahdadır. Görünür ki, bu dəfə günahkar elə həm şahdır, həm şub, həm şahdır, həm də mat olan. Di salam, salamat qalın.